Görkəmli dirijor ve bəstəkar Niyazinin 110 illiyi münasibəti ilə onun həyat ve yaradıcılığından bəhs edən Maestro Niyazi sənədli ekran əsəri bərpa edilib. 1975-ci ildə çəkilən ekran əsərində özəl görüntülərdən biri Niyazinin ailə üzvləri ilə birlikdə olduğu anlar əks olunub. O, qeyri-adi xarizması, fövqəladə istedadı sayəsində yaddaşlarda əlindəki seyirli çubuqla möcüzələr yaradan seyirbaz dahi kimi qalıb. Dirijorluğu estetik hadisəyə, zövq mənbəyinə, çalınan əsəri isə gözünü obraza, təsvirə çevirən Maestro Niyazi. O, bəlkə də dünyada 4-5 dirijordan biri idi ki, yozumunu verdiyi əsərə təkcə idarə elədiyi, nizama saldığı səslərin dili ilə yox, həm də rəngdən rəngə düşən sifətinin cizgiləri, gözlərinin ifadəsi, qaşlarının tərpənişi, ən başlıcası isə barmaqlarının qeyri-adi rəqsi ilə can verirdi. Bu il dahi maestranın anadan olmasının 110 illiyi tamam olur. Onun yubileyinə həsr olunmuş silsilə tədbirlər çərçivəsində Maestro Niyazi sənədli filmi yenidən bərpa olunaraq rəqəmsallaşdırılıb. 1975-ci ildə Azərbaycan Film Kinostudiyasında istehsal edilən ekran əsəri məşhur dirijor, bəstəkar, dövlət mükafatı laureatı SSRİ xalq artisti Niyaziyə, onun həyat və çox şaxəli yaradıcılığına, ictimai fəaliyyətinə həsr olunub. Filmdə Azərbaycan dirijorunun ömür yolu, çıxışları, aldığı mükafatlar, gəzdiyi ölkələr, tamaşaçılarla, xarici həmkarları ilə görüşləri, həyat verdiyi əsərlər öz əksini tapıb. Filmin unikallığı ondadır ki, Niyazinin sağlığında çəkilib və burada olduqca unikal təsvirlər var. Həmin unikal səhnələrdən biri Niyazinin Yunus Əmrənin şeirini səsləndirdiyi səhnədir. Gönlüm düşdü bu sevdaya, gəl gör məni eşq neynədi. Başımı verdim qavqaya, gəl gör məni eşq neynədi. Gah əsərəm yerlər kimi, gah tozaram yollar kimi, gah axaram sellər kimi, gəl gör məni eşq neynədi. Azərbaycan sənədli kino tarixində ən bədii keyfiyyətlərinə görə yaxşı sənədli filmlərdən biridir. Maestro Niyazi filmi Azərbaycan mədəniyyətində, xüsusən də kinosunda xüsusi bir yer tutur. Nə üçün yer tutur? Çünki Niyazinin demək olar ki, bütün yaradıcılığı və həyatı tam olaraq ən yaxşı əks olunduğu filmdir. Niyazi Azərbaycan musiqisində böyük bəstəkar, dirijordursa, həm də nəzərə almaq lazımdır ki, Azərbaycan kinosunda da Azərbaycan filmlərinə çox yaxşı musiqilər yazmış bir bəstəkardır. Və Niyazi Azərbaycan musiqisində xüsusi çəkisi olan bir insan olubdur və bunu əsas gətirərək demək olar ki, onun irsinin öyrənilməsi olduqca vasibdir. Çünki özündən sonra çox böyük bir mədəni irs qoyub gedibdir və bu filmdə Niyazinin gəncliyindən başlamış 75-ci ilə qədər Azərbaycan musiqisinə verdiyi bütün töhfələr öz əksini tapmışdır. Onun dirijor kimi səhnədə hətta davranışı belə xüsusi incəliklə göstərilir. Çünki yəni demək artıq da ona görə maestro deyirdilər ki, o bir dirijor kimi çox möhtəşəm idi və o böyük bir musiqi orkestrinin idarə olunmağı ayrıca bir məktəb hesab olunurdu. Bugün biz çox sevinirik ki, Niyazi filmini bərpa eləmişik və Niyazi yaradıcılığının öyrənilməsi baxımından filmi çox uğurlu hesab edirik və bildiyiniz kimi bu il böyük bəstəkarın həm də yubileyidir və bu yubileyə bu film bir töhfədir. Bir daha qeyd edək ki, filmin rejissoru Rauf Nağıyev, ssenari müəllifləri Svetlana Mirzəyeva və Rauf Nağıyev. Rəssamı Rafiz İsmayılovdur. Film 2022-ci ildə Maestro Niyazinin 110 illik yubileyi münasibəti ilə Azərbaycan Dövlət Film Fondu tərəfindən bərpa olunub.